Səkinə İsmailova hər zaman hər kəsə maraqlı olur. Səkinə İsmailova nə qədər də səmimiyyəti varsa da bir o qədər də qapalı olub həmişə. Dövr belə idi ki, belə bir dövr idi ki, mənim sənətə gələndə. Fərqli idi də indiki dövrdən. İndi görsən ata, ana sevinir ki, nə yaxşı mənim qızım oxuyur, oğlum oxuyur. Amma mənim dövrümdə biraz valideynlər də mane olurdular. İstəmirdilər, yəni qızları bu sənətə gəlsin. Amma nə yaxşı gözəl insanlar var idi. O istedadı görən böyük şəxsiyyətlər var idi. Opera səhnəsinə təzə gəlmişdim. Rəşid Beybutov kimi bir sənətkarın nəzərini cəlb eləmək. Bu, o qədər bir xoşbəxtli idi ki, o dövrün gəncləri üçün. Çünki o dövrdə çox gənclər istəyərdilər ki, Rəşid Beybutov onları da getdiyi səfərlərə aparsın. Yəni, bu xoşbəxtlik mənə nəsib oldu ki, mənim sənətimə biganə olmayıblar. Rəşid Beybutov, Niyazi, Gülxar Həsənova, böyük sənətkarlar. Məsələn, mən teatrda Rauf Abdullayev, dirijorlar görmüşəm, Kazım Əliverdibəyov, Bəhram Mansurov, Gülxar Həsənova. Onu deyim ki, deməli, Rəşid Beybutovun kollektivini, yəni bunu bilirlər. Sözün əsl mənasında həm böyük sənətkar, həm böyük insan, əsl insan. Yəni, Rəşid müəllimin bir Fransaya səfəri var idi və istəyib məni görüb, məni görmüşdü o deməli Nəbi Xəzrinin Moskvada yubileyi keçirir. Mən orada danıcı instrumental ansamblinlə ifa edirdim bir neçə mahnı. Və televizorla belə təsadüfən görüb, deyib bunu tapın. Və bunu səhər tapın, bilmirəm, saat 12-də olsun. O vaxtı Rəşid müəllimin elə indiki teatrı yox idi. O məşq edirdi kukla teatrının binasında. Sonra o binayı ona verdilər. Orada indiyə qədər də Rəşid müəllimin adını daşıyır. Və kukla teatrına mənim, deyir ki, bəs Rəşid müəllim səni orada dəvət edir. Və bunu deyən, bu sözü gətirən, kimdir Rafiq Babayev? Deyirəm, o devirdə kimlərsə gedib, bizlər bilmirdik, biz kiməsə deyək ki, sən tutaq ki, məni kiminləsə, nə bilim, görüşdür, kiminləsə. O vaxt istedadın dalıcan gəlirdilər. İstedadı özləri axtarırdılar. Və mənim ünvanımı da səhv demişdilər, Allah rəhmət eləsin Rafiq müəllimi. Deməli, bülbülənin yerinə buzovnaya gedib çıxmışdı. Və gecənin bir vaxtlarında, gec radələrində belə demək olar ki, gəlib çıxmışdı və evdəkilər də maraqla kənd yeri təsəvvür elə o vaxtı da çoxu da tanımırdı. Bu da çox belə bir ciddi, çox təmin, saf bir insan, o qədər gözəl insan idi ki. Üzr istəyirəm, siz ailəliydiniz mi o zaman? Bəli, mən onda ailə qurmuşdum, bülbülədə yaşayırdım və Rafiq müəllim də Qara Kojunu Qutqada, indiki kimi adındadır Qara Kojunu Kepqada. Ki, bəs Rəşid Məcidəviş sizi görmək istəyir. Bəs mən səhv saldığım üçün başqa bir yeri getirdim ki, bu vaxt gəlib çıxmışam. Yəni, o qədər mədəni insanı idi ki. Və təbii ki, mən sevinə-sevinə getdim Rəşid müəllimlə görüşdüm. Mənim onunla ilk görüşümdə, deməli, dedilər ki, hansı haradadır, o yeri mənə otağı göstərəndə. Mən o otağa yaxınlaşanda gördüm bir nəfər, diyanıb, üzüb, böyük bir xəritə, onun böyük bir xəritəsi var idi özünün. Və o xəritədə Rəşid müəllimin getdiyi ölkələr xırda-xırda belə şıqlarla bilinir, bu hansı ölkələrdə olub. Ümumi xəritəyə baxanda belə məlum olurdu ki, bu insan bütün dünyanı gəzib, həqiqətdə də elə idi. Və mən inanırsınız ki, indi yaxınlaşmışam, o əlləri arxasında, o üzü xəritəyə, mən də nəfəsimi dərə bilmirəm. O qədər mənə də maraqlı idi bu. Həm həyəcanlı. Həm həyəcanlı, həm də o xəritəni görmək. O qədər mənə belə maraqlı gəldi. Və təbii ki, bu Rəşid Beybutov idi. O hənirtidən, o səsdən hiss elədi ki, və məni çağırdım, mən yaxınlaşdım. Dedi, mən Moskvadan bir konsertdə səni izlədim. Konkret olaraq. Bəs bizim səfərimiz var, bu səfərə də istəyirəm ki, siz bizi ilə gedəsiniz. Bircə onu deyə bildim ki, mən teatrı da işləyirəm, Rəşid müəllim. Yəni, mən operanın solistiydim, təzə gəlmişdim teatra. İndi bilmirəm teatrdan buna, heç cavab da vermədi mənə.
Ancaq mən bu sözümü dedim. Mən artıq səhəri gördüm ki, artıq mənim icazam da alınıb. Nəyin ki, yəni ki, Rəşid müəllim elə bir hörməti var idi ki, onun sözünün üstünə kim söz deyə bilərdi ki, nədir, yəni ki, başqa cür olsun bu. Və mən yenə də deyirəm, bu mənim öz yaradıcılığımda, sənət yolumda bir belə, bir elə bir xəttdir ki, təkrarsız bir xəttdir. Mən onunla deməli Fransada, Belgiyada, Lüksemburqda, Hindistanda, yəni bu ölkələri bu insanla səhnəyə çıxmaq, bu insanla eyni səhnəni, bax, indi biz oturmuşuq bərabər, necə bu səhnəni paylaşırıq. Belə bir səhnələri paylaşmaq, bu bir nağıldır. Yaradıcılığım, belə deyək də, ilk atdığım addımlar opera teatrıdır. 30 il, mən hər zaman deyirlər ki, məsələn, bugün operamızın nə qədər yaşı varsa, mən deyirəm ki, onun 30 ilinin oradan mənim ömrümə yazılıb. Yəni, operanın yaranmasından bu yana 100 illikdən çox bir ömür keçib. Və mən fəxr edirəm ki, bunun 30 ilində mənim yaradıcılığıma necələr bir qismət olub ki, bax, mən orada bu yolu keçmişəm. Onlar böyük sənətkarları görmüşəm. Orada elə bir insanlarla bir 30 ili bölüşmüşəm ki, hərəsi bir tarixdir, hərəsi bir kitabdır. Bilirsiniz, sənin bir maraqlı bir sözün var, həmişə mənə deyirsən ki, müəllimə, mən sizinlə görüşəndə elə bilirəm, bir kitab oxuyuram. Hə, doğrudan elədir. Yəni, mən də onlarla eyni, bax, o fikir, eyni cür hissləri yaşayırdım ki, o insanların hər biri bir kitab idi. Ki, mən də onlardan əlbəttə ki, bir tərəf müqabil kimi də öyrənirdim. Həm sənəti, həm sənətkarlığı, həm insanlığı. İlk məcnununuz kim olmuşdu, Səknə xanım? İlk Leyli kimi səhnəyə çıxanda mənim tərəf müqavilim Canəl Əkbərov olub. Və mən necə bir gənc Leyli olaraq, çünki mən gələndə Leylilər Rubaba Muradova, Zeynəb Xanlarova, Nəzakət Məmmədova. Üç böyük, belə böyük xanım xanəndələr Leyli obrazını ifa edirdilər və 17 il məsafədən sonra mən teatra gəlmişdim. Əlbəttə ki, o illərdə olan məcnunlara da maraqlı idi ki, mənimlə tərəf müqabil olsunlar. İlk tərəf müqabilin Canəl Əkbərov oldu, ikinci Arif Babayev oldu, üçüncü Baba Mahmudoğlu. Sonraki illərdə Alim Qasımov gəldi, bir 10 il müddətində o teatrda işlədi. Sonra Mənsum İbrahimov və Mənsum İbrahimovdan sonra bir neçə məcnunlar da oldu. Amma elə bir neçələr, yaradıcılığımın elə bir dövrünü yaşayırdım ki, mən özüm seçim edirdim və məcnunları Mənsumdan sonraki məcnunlarla belə deyək də səhnəyə çıxmadım. Mən axırıncı, belə deyək ki, mənim Məcnun obrazı olaraq Mənsumla, yəni ki, o tamaşanı bir tarix olaraq yazdım. Amma mən yenə də deyirəm ki, mənim çox xoşbəxtəm ki, bir rollə operada fəaliyyət göstərmədim. Çünki uzun bir dövr yaşadım, 30 il və mən burada Əsli Kərəm, Aşıq Qəribdə Şahsənəm, Gəlin Qayasında Gülbahar, Vagif operasında Xanəndə Qız və bütün bunlar muğam tamaşalarıdır və dövrün, zəmanənin səhnədə ardıcıl olaraq səhnədə tamaşaya qoyulan tamaşalarıdır və indi rahatdır, indi görürsən ki, bir muğam tamaşası ayda bir dənə ya iki muğam tamaşası gedir. Amma bizim, mənim çalışdığım devirdə, operada mən deyərdim ki, aya bir 20-25 muğam tamaşası gedirdi. Və o 15-20 tamaşa oxuyan vaxtlarım oldu. Kasada üzükləri qaytaran vaxt, hə? o dövrlər... Tamaşaçılarımız deyəcək, nədə görəsən? O dövrlər oldu ki, çünki Rubaba xanım və Nəzakət xanım dünyalarını dəyişdilər. Demək olar ki, doğrudan da operanın o
ağırlığı deyək də belə bir çiğnimdə getdi və mən bununla da fəxr edirdim. Çünki özüm üçün çox şeylər öyrəndim. Tək qalaraq bütün bu rolları ifa edirdim teatrda. Mən istəyirəm ki, indi sizdən bir ifa dinləyək. Sizinlə söhbətlərimiz çoxdur. Siz gücünə düşmüşsünüz əlimizə. Heç yana gedmirsiniz. Görüşlər dəvət edirik. Nə var? Hamısının nə beynində var? Hamısı zorlayacaq.